Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihî nestaîn. Rabbiş lehri satrî ve yessir lî emrî ve hallil 'uqdatam min lisânî yafqahu kavlî. Mehrban ve bağışlayan Allah'ın adı ile. Bir daha sizi İlahi Rahmet programında Uca Rəbbimizin adı ilə, salamı ilə salamlayıram. Rəhman və Rəhim olan Allahımızdan diləy və istəyimiz budur ki, etdiyimiz bütün duaları, qıldığımız namazları, tutduğumuz orucları və qəlbimizin dərindliyində yalnız ona bəlli olan, acah olan, söyləməyə belə ehtiyacı olmayan arzularımızı istəyərlərimizi bizdən qəbul eləsin. Bildiyiniz kimi artıq əziz tamaşaçılar, İlahi Rəhmat proqramında 12-ci verilişimizdir ki, sizinlə bir aradayıq. Uca Rəbbimizdən bu qarşılaşmaya görə boynumuza minnət qoyaraq sizinlə bir arada bu rəhmat, bərəkət, məğfirət ayında bizə danışma, sizə də qulaq asma fürsəti verdiyinə görə nə qədər şükürlər, nə qədər təşəkkürlər. Nə qədər həm səna etmiş olsaq belə yenə də azdır. Və acizənə şükrümüzü Rəbbimizə ifadə edirik və Allahdan diləyək bu rəhmət ayının bu gününü ömrümüzün sonuncu günü qərar verməsin. Bəli, əziz tamaşaçılar, biz bildiyiniz kimi söhbətimizə peyğəmbərimizin Ramazan haqqında, mübarək Ramazan ayının gəlişi haqqında söylədiyi bir xutbənin ətrafında, onun ardıcıl olaraq kəlmə və kəlmə ifadələri üzərində söhbət edirik. Nəhayət gəlib xütbədən bu hissiyə çatmışıq ki, peyğəmbərimiz üzünü insanlara tutaraq ya eyühennas ey insanlar deyə və ayın gəlişi ilə bağlı ayın mahiyyət və əhmiyyətinin fərqinə varmaq üçün sözlər söyləmiş. Məs xütbənin bu hissəsində peyğəmbərimiz buyurur eyühennas ey insanlar İnna anfusakum marhunatun bi a'malikum fa fukkuhu bi istighfarikum Sizin əməlləriniz sizin etdikləriniz sizin nəfsinizin cürovudur onu istighfarınızla azad edin İnna anfusakum marhunatun bi a'malikum sizin nəfsləriniz əməllərinizin cərovudur. Və istighfar etməklə o cərovu azad edin. Bəli, əzizlər, insanın başına nə gəlirsə, nəfs-ul-cəbatından gəlir. Aman bu nəfsin əlindən. Aman həqiqətən bu nəfsin əlindən. İnsan nəfsi o qədər bəsləyə bilər ki, nəfs o qədər kök atıb böyüyüb şaxələnə bilər ki, Əfarəy təmənit təqaza ilahəhu havahu ya peyğəmbər nəfsilərinin havay nəfsilərinin onların Allahına çevrilməsini gördünmü? Yəni bəzi insanlar nəfsilərini o qədər böyüdəllər ki, artıq nəfs onun Allahına çevirlər. Nəyi əmr edərsə insan onu edər. O səbəbdən çalışaq bu məsələyə diqqət edəyin. Bizim nəfsimiz təbii ki, bizim əməlimizin qurovundadır və biz bu etdiyimiz əməllərin qarşılığında istighfar etməklə nəfsimizi azad etmiş olarıq. İnsanda Quran məntiqi ilə 3 nəfs var. Nəfsi emmare, nəfsi ləvvamə nəfsi motməyinə. Nəfsi əmmarə insanı pisliyə dəvət edir. İnnən nəfsə lä əmmarətun bisu'ilə mə rəhəmə rəbbi. Ancaq insanı pisliyə vadar eləyir. Ləvvamə isə ləun, tanlayıcı deməkdir. Bəzən görürsən insan bir söz deyir, bir hərəkət eləyir, sonra özü özünü içərdən sanki nədən dedin, sənə lazım idi mə? Niyə bu hərəkəti elədim, bu sözü dedim və s. bu minvalda. Amma nəfs-i mütməininə Allahın insandan razı qaldığı, həm insan Allahdan razı qalar, həm də o nəfsin daşıyıcısı sahibi olan şəxsdən Allah razı qalar. Yəni həm Allah onlardan, onlar da Allahdan razı qalar. Allah hər birimizə o nəfsə sahiblənməyi, yiyələnməyi nəsib eləsin. Bəli. İnsan nəfsi nəticəsində başına gəlir bütün əməllər, bütün günahlar və çalışmalıyıq ki, nəfsimizə hakim olaq. Hədis-şərifdə varımızdır. Ümmü Sələmədən nəql olunur. Buyurur ki, Peyğəmbərimiz bir gün yatağından qalxaraq səcdiyə düşərək, səcdə halında bu kəlməni bu sözü söyləyərək ağladı. Rəbbî la təkiln ilâ nəfsî tarfatə ən. Ey mənim Allahım, məni bir göz qırpımı belə nəfsimlə baş-başına buraxma genən. Bəli, bir anın içərisində nəfsə insan qul olarsa, nəfsanı hisslərinə uyarsa İnanın, əziz tamaşaçılar, insan məhvə doğru gedər. O səbəbdən günah anında insan görürsən, nəfsi ilə bacara bilmədiyindən, mübarizə apara bilmədiyindən günah edir və sonra ağlayaraq, peşman olaraq Rəbbinə dönüş edir. Və biz nəfsimizin qurbanı olaraq Müəyyən günahlar etmişiksə, əsla ümidsizləşməyək. Allahın rəhməti bizim etdiyimiz günahdan da daha genişdir, deyə İnna rəhmetuke avsa min zənbi. Ey mənim Rəbbim, sənin rəhmətün mənim günahımdan da daha böyük, daha genişdir, deyə. İfadələrimizdə son dərəcə yalvarışla Ey mənim Rəbbim. Ana fakirun ila rahmetik və enta ganiyun an azabi. Allah, mən bir varlıqam ki, sənin rəhmətinə möhtacam. Sənin mənim bağışlamağına ehtiyacım var. Amma sən bir varlıqsan ki, enta ganiyun min azabi. Mənə əzaf verməyəndən sən ehtiyatsızsan. Sən o varlıqsan ki, sən Məni bağışdasan, mənim əməllərimə görə istighfar edib məni qəbul etsən, güzəşt edəsən, keçəcəyətsən, kimsə nədən bunu etdin, nədən bunu bağışladın deyə sənlə sorğu-sual etməyəcək. Ona görə əziz tamaşaçılarımız, Peyğəmbərimizin buyurduğu kimi Həzrət buyurur: "İnna anfusakum marhunatun bi a'malikum." Sizin nəfsləriniz canlarınız özünüz əməlinizin gürovusuz fəfukuhu bi-istighfarikum özünüzü bağışlatmaqla tövbə etməklə azad edin deyə nəfslərinizi o səbəbdən tövbədən naumid olmayaq çünki bizim yenilmaz qüvvət qüdrət sahibi olan mehriban innahu innallaha tawwabur rahim O va təvabür-rəhim, odur tövbələri qəbul edən, odur məhriban diyə. O səbəbdən məhs elə insanın etdiyi günahları yadına salaraq Allahdan istighfar etməsi onun qurtuluşudur. Nə çox insan ki, bəzən bunun fərqinə varmır, amma inanın, əgər bunu dərk etmiş olsaq ki, günah ölməkdirsə, istighfar dirilməkdir. Xoş o şəxsin halına ki, hər günahının yanında bir istighfarı var və tövbəsi var və tövbədə sadiqliyi var. Məs belə 12-ci günün duasında da belə bir ifadə keçir. Allahumma zeyyinni fihi bi-sitril afaf. Ey mənim Allahım, bu gün məni günahlardan qorunmaq və iffətli olmaqla zəinətləndir. Yəni insan günah etdikcə artıq onun mənəvi gözəlliyi əlindən alınır. Günah etdikcə bəlalar insana nazil olur. Günah etdikcə etdiyi dualarla bir sədd, maneə yaranır və günah edərək insan öz ruhi saflığını, öz şəxsiyyət və dəyərini alçaldır, kiçildir deyə çalışmalıyıq. Biz günahdan özümüzü uzaq tutaq. Məhsələ bu ilahi rəhmət ayında, bərəkət ayında, bağışlanma ayında bu məsələlərə son dərəcə diqqət yetirməliyik. Bəli, duada qeyd olunur: "Allahumme zeyyinni fihi bisatrı vəl afaf." Ey mənim Allahım, bu gün məni günahlardan qorunaraq iffətli olmaqla məni zinətləndir. Baxın, biz özümüzü günahdan qorumaq üçün, başa düşmək üçün bəzən küləyli havada, yağışlı havada insan bir şamın sönməməsi üçün nə qədər mübarizə aparar, nə qədər müqavimət göstərər. Gəlin səmimi etiraf edəyin, günah etməməyimiz üçün günahla qarşılaşdıqda Münbit şərait düşdükdə biz nə qədər özümüzü o çirkab bulaşmayaq deyə mübarizə aparırıq. Amma çox təəssüflər. Bəzən yaranmışlardan görüb, bilib, hiss edib mənə nə deyəllər deyərək çəkinirik nələrdənsə. Amma tək və tənha olanda heç Allahım yaradanım məni görür deyə o nə deyər kimi bir şeylər düşünmürük. İctimai əhliyyətdə bir yerdə olanda, günah üçün şərait zəmin yarananda, o günahı etməzdən öncə bir sağa baxırsan, bir sola, qarşıya, arxıya, ətrafa baxıb nəzarət eləyirsən, görün burda məni bir tanıyan var yoxsa yox? Əgər tanıyan varsa, o işi görmürsən. Və günaha başlayırsan, günah etməyə və ortada ya anında başlanğıcında hiss eləndə və yaxud görəndə ki bir nəfər var imiş səni tanıyan amma sən ilkin baxışda görməmsən, nə qədər həyecan, nə qədər stress keçirirsən ki, bu mənim haqqımda nə düşünəcək? gedib məni tanıyanlara bunu desə, necə olacaq? amma o anda səmimi etiraf eləyəy acı, təəssüb hissi ilə də olsa Bunu söyləmə məcburiyyətindir. Deyim ki, o an bizim yaranmışa yaradandan daha artıq dəyər qiymət verdiyimiz andır. Ona görə duamız budur ki Allahum zeyyinni fihi bisatr bil afaf. Allahım, bu gün məni günahlardan qorunmaq və iffətli olmaqla zənnətləndir. Amin, Ya Rabbi aləmin. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları, qəlbimizin dərnliyində olan hacətləri rəva iləsin. Assalamu aleykum və rahmetullah və bərəkatu.